Məni izləyən hər kəsə Allahın salam olsun. Bugün çox ləzzətli, çox gözəl bir armud şorbası hazırlayacağım. Düzdür, bu şorbanın hazırlanma qaydası kanalımda var. Ancaq o videoda səsli alınmadığı üçün bu videonu yenidən sizlər üçün çəkib paylaşıram. Meyvə ilə hazırladığım şorbaların bir başqa ləzzəti var. Hər meyvənin də özünə görə ləzzəti olur. Armudları yumuşam, çalışmaq lazımdır ki, sağlam, gözəl armud götürək, bir də saplağı da sağlam olmalıdır. Şorbanı hazırlamaq üçün qara dənə istiyod, qənd, dəfnə yarpağı, turşu duzu, mütləq şorbalarınızı turşu duzu ilə hazırlayın ki, hazırladığınız şorbalar çox ləzzətli olsun. Quru nanə və kəkotu lazım olacaqdır bizə. Nəyə görə deyirəm turşu duzu? Turşu duzunun tərkibində yod olmadığı üçün hazırladığımız şorabalar, turşular bərk alınır və xarab olmur. Yuduğum armudun qabığını bu tərəvə suyanın köməkliyi ilə soyub götürürəm. Bıçaqla da soymaq olar, ancaq mən bu meyvə tərəvə suyanın köməkliyi ilə daha asan və tez soydum armudları. Şorbanı hazırlamaq üçün bərk, sağlam armudlar götürmək lazımdır. Bayaq qeyd etdiyim kimi, armudun saplağı da sağlam olmalıdır. Çünki saplağı ilə bərabər qoyanda süfrədə görüntüsü çox gözəl olur. Artıq armudların hamısını soymuşam, hazırdır. Soyduqdan sonra bir dəfə də suyun altında yuyuram ki, üzərində heç bir, yəni soyarkən nəsə bir şey qalmasın. Soyduğum armudları gördüyünüz bu dilikli, yəni valanlı bıçağın köməkliyi ilə ikiyə bölürəm. Sonra qalan hissələrini də təmizləyirəm. Videoda gördüyünüz kimi üzərində bir dənə də olsun ləkə saxlamıram. Hamısını təmizləyirəm. İçini təmizləmək lazım deyil. Mütləq belə təmizləmək lazımdır ki, hazırladığımız şorabanın dadı da, rəngi də gözəl olsun. Hər armuddan şoraba qoymaq olmaz. Armud şorabasını hazırlayarkən çalışın ki, bərk sağlam, yəni kəpək armudlar var, onlardan hazırlamayın. Belə armudlardan hazırlayın ki, sizin şorabalarınız da çox ləzzətli, dadlı olsun. Qalan armudları da eyni qaydada ikiyə bölüb təmizləyirəm. Saplağının ucu əgər uzundursa, bir damcı da saplağından kəsib atıram. Armudları təmizləmişəm, hazırdır. İndi isə bankaya yığa bilərik. Mən turşuları 1 kiloluq bankada hazırlayıram. Çünki meyvə turşuları açıldıqdan sonra çox saxlamaq olmur. Xarab olmasın deyim, mütləq 1 kiloluq bankalarda hazırlanmalıdır. Bankaları da axşamdan yuyuram, təmiz süfrə üzərinə düzürəm, təmiz suyu çəkilir. Bankanın içərisinə doğradığım armuddan səliqəli şəkildə yığıram. Çalışın ki, elə şəkildə yığın ki, həm bankanın içərisində armud çox olsun, həm də yığarkən, yəni əzilməsin. Armudu yığdıqdan sonra 1 kiloluq bankanın içərisinə yığıram, üzərinə 3 ədəd dəfnə yarpağı qoyuram. Bir tutam quru nanə əlavə eləyirəm. Bir xörək qaşığı qədərdir. Yəni belə əlinizlə mən necə götürürəmsə o şəkildə götürsəniz bəsdir. Bir tutam quru nanə əlavə edirəm. Bir az da, lap azacıq da kəkliyotu tökürəm. Nanə ilə kəkliyotu bir-birinə qarışanda şorobada çox gözəl, belə ləzzətli bir dad verir. 5-6 dənə də qara dənə istiyot tökürəm armudun üzərinə. 2 tikə də qənd qoyuram. 1 kiloluq bankaya 2 tikə də qənd qoyuram. Qəndi şəkər tozu ilə də əvəz edə bilərsiniz. Yəni, 1 çay qaşığı şəkər tozu da, qənd əvəzi şəkər tozu da əlavə edə bilərsiniz.
Qəndi də tökdükdən sonra üzərinə bir xörək qaşığı duz əlavə eləyirəm. 1 kiloluq banka üçün bir xörək qaşığı duz bəs edir. Yenidən banka dolana qədər səliqəli şəkildə armudla dolduruyorum. Çox da bərk basıb armudları əzmək lazım deyil. Yerləşdiyi qədər, yəni siz onları, armudları səliqəli şəkildə yıxsanız, bankanın içərisi çox armud tutacaqdır. Qalan bankaları da eyni şəkildə armudla dolduruyorum. Üzərinə ədviyyatlardan dəfnə yarpağı, quru nanə, dənə qara istiyot, qənd parçası, kəkliyotu duz əlavə edib dolduruyorum. Artıq armudları bankaya yığmışam, hazırdır. İndi isə sirkəsini suyuna əlavə edirəm. 1 kiloluq bankaya 1 stəkan üzüm sirkəsi bəs edir. 1 stəkan üzüm sirkəsi tökürəm və üzərinə filtrdən süzülmüş ya da qaynadılıb, axşamdan qaynadılıb soyulmuş soyuq su əlavə edirəm. Mütləq ya suyu filtrdən süzülmüş tökün, ya da ki qaynadılıb soyulmuş su tökün. Sirkəsini də suyunu da əlavə etdikdən sonra bankanın qapağını bərk bağlayıram. Bankanın qapağını əvvəlcə tərs çevirib daha sonra bağladıqda qapaq çox asanlıqla bağlanır. Əgər bankanın qapağı bankanın ağzına yaxşı oturmasa, yəni gözəl şəkildə bağlanmasa, sizin hazırladığınız şorobanız içərisinə hava keçəcək və xarab olacaqdır. Mütləq verdiyim bütün məsləhətlərə əməl edin ki, sizin də hazırladığınız şorobalar çox gözəl şəkildə qışa qalsın. Qalan bankaların üzərinə də eyni qaydada əvvəlcə sirkə, daha sonra su töküb qapağını bərk bağlayıram. Tərs çevirirəm, 15 dəqiqə bu şəkildə saxlayıram ki, görün bankanın içərisindən bir damcı çölə su axır ya axmır. Əgər hansı bankadan çölə su axarsa, mütləq onun qapağını açıb yenisi ilə əvəz edə bilərsiniz. Artıq armud şorobalarımız hazırdır. Armud şorobasını hazırladıqdan sonra soyuq, sərin yerdə saxlamaq lazımdır. Bütün meyvə şorobalarının hamısını hazırladıqdan sonra soyuq, sərin yerdə saxlayın ki, qışa çox gözəl şəkildə qalsın. İnanıram ki, videomu bəyənib öz gözəl yorumlarınızı bildirəcəksiniz.